yaxınlarda bir verilişə baxıram. Orada bir müğənni xanım var, dəvət ediblər onu ora. Yenə də sosial. Mövzu sosialdır. Ailə mövzusunda ər, arvad, münasibətlər, bağlar, sevgi, nələr üzərində qurulmalıdır, müqəddəs məhəbbət filan. Bu müğənni xanım da bir oturub belə ağır-ağır, belə kilolu bir xanımdır da. Belə üzündə də təbəssüm, ailə bağlarından danışır, namusdan danışır, qeyrətdən danışır. Mən baxıram, deyirəm ki, ay aman, bu qadın görürsən bir neçə il bundan əvvəl, onda hansı ki cavan idi, onda kilosu aşağı idi. Yadına salırmı keçmişi? İllər öncə bilirsiniz ki, TV-ləri hamı daha çox izləyirdilər. İndiki kimi deyildi. İndi deyəndə deyir, heç mən baxmıram. Hansısa veriliş heç məlumatlı deyil. Elə aparıcıları göstərir ki, məsələn, mən heç vaxt onları görməmişəm, tanımıram. Onda amma hamı baxırdı. Bir mətbəx verilişi var idi. Bu qadın da mətbəx verilişində yemək pişirmişdi. Oradan da böyük bir mətbəx idi, gözəl bir. Özü qonaq gedirdilər də, bilirsiniz də, məsələn, həftə ərzində bir gün onun evində olurdular, bir gün bunun evində. Bu da mətbəxdə yeməkləri pişirirdi. Demək, doğrudan mənim özüm də baxanda o mətbəxə heyran olduğumda dedim, ilahi, bir dənə buna xoşbəxtlik belə qıbdə yarandı məndə ki, bunun belə gözəl mətbəxi, belə gözəl mətbəx əşyaları, nə bilim, soba, qab, qaca, qazanlar falan. Demək ki, bu özü elə təqdim edir ki, bu mənə anam verib, bunu Amerikadan gətirmişəm, bunu nə bilim Türkiyədən gətirmişəm, təqdim edir də nazlana-nazlana gedir ora, gəlir mətbəxində ucu bucağı bilinmir. Demək, bu mətbəx bunun sevgilisinindir. Sevgilisinin də böyük bir, nə bilim, mərkəzi var. Əyləncə mərkəzi, Şadlıq Sarayı restoranı. İllərdir sevgilidirlər. Bu müğənni xanımın bir neçə sevgilisi var. Bir sevgilisi də budur. Bu ona deyib ki, bəs mən verilişə çəkilməliyim. O da məmnuniyyətlə deyib ki, gəlin bizim evdə verilişə çəkil. Bəs arvadın görə deyib, görməz. Arvadın belə şeylərə fikir vermir. Arvad görür ki, veriliş gedəndə, a, qaşıq bunun cehizliyi, anası alıb verib buna, çömçə, a, kəfgir bunu nənəsi bağışlayıb ona, ay, bunun qazanı özə alıb, bütün cehizlərini, bu müğənni öz cehizləri kimi təqdim edir, bir xanım kimi gəzir mətbəxtə, bu mənim evimdir, bu mənim, nə bilim, mülkümdür, mülkiyyətimdir, bu mənim villamdır. Deyirəm ki, görəsən, bəzi bu müğənni qadınlar. İndi biz digər sahədə çalışanlar da var, belə, yəni qeyri-peşə sahibləri olan qadınlar da var, belə qadınlar, amma bunlar daha çox göz qabağındadır. Və onları nələrsə baş verəndə həmən biz bilirik, eşidirik də. Maraqlıdır ki, məsəl üçün bu qadın, məsəl üçün o kişinin arvadı gəldi bunun üstünə, bastı onu döydü, saçlarını yoldu tökdü, dedi də az. Sən mənim cehizliklərimi necə istifadə edə deyirsən ki, bunlar mənimdir. Az bu mətbəx mənimdir. Ay balam, bu qab, qaşıq, bu nələr, nələr, nələr mənim anamın mənə verdiyi cehizlərdir. Sən bunları necə öz adına çıxa bilirsən? İndi oturub, belə ağır çəkilir, üzündə bir təbəssüm var. Elə bil ki, o namusu, qeyrəti, əxlaqı rəssam çəkib yapışdırıb üzünə. Deyirəm, insanlar hər şeyi yaddan çıxardırlar. Ay, hörmətli müğənni xanım. Eyb yoxdur, bunu kətlərdə bilmirlər, bölgələrdə bilmirlər. Amma biz bilirik ki, sənin əxlaqdan dərs keçməyə nə ixtiyarın var? Heç sənə o ixtiyar da çatmır. Çünki sən etdikləri o etmirsən, indi tərpənə bilmirsən yerində. Yoxsa inan, ondan əvvəl etdikləri indi də edərsən, məndən bu qədər. Sara Səfra Bahadur. Biraz danışanda düşünün, hərəkət edəndə düşünün. Bir də verilişlərə gələndə əxlaq dərsi keçməyi lazım deyil sizin əxlaq dərsiniz insanlara.